Assalamu alaykum və rahmetullah və bərəkətu müəlləm Müslümənlər 2015-i 4-cü 2023-cü il ərizə qalmız Allah xoşlamışdır. Normal işlərinə bərəkət versin. Assalamu alaykum və rahmetullah və bərəkətu hörmətli Müslümənlər və Mizan Yardım Qrupunun cemaati. Deməli bu gün ayın 15-i 4-cü ay 2023-cü il həftəlik hesabatı nəzərinizə çatdırıram. 1947 AZN pul yığılıb. Bu pulun ə bir qisminə gördüyünüz kimi ərzaqlarımız alınıb. Allah Sübhana və Taala müsəlmanların malının üçün əhline bərəkət versin. Məbləğin qalan hissəsi isə ehtiyaclı müsəlman bacı qardaşlarımıza pul şəklində çatdırılır. Allah Sübhana və Taala sizdən razı olsun. Əlavə olaraq üç qurbanımız da kəsilib. Qardaşlar bu gün ayın 14-ü 4-cü ay 2023-cü il bir qardaşımız əqiq qurbanı istəyib. Allah Sübhana və Taala qəbul etsin. Bismillah. Allahu ekber. Bərakat olsun qardaşlar. Bu gün ayın 14-ü 4-üncü 2023-cü il Nigar bacımız qurban sifariş edib Allah Subhanahu taala qəbul etsin. Bismillah. Allahu ekber. Bərakat olsun. Bu gün ayın 15-i 4-üncü 2023-cü il bir qardaşımız qurban sifariş edib Allah Subhanahu taala qəbul etsin. Bismillah. Allahu ekber. Əlhamdülillah qardaşlar gəldilər, ərzaqları aparırlar. Allah Subhanahu ta'ala müsəlmanların malına, mülkünə hər nədə hərəkət versin. Deməli, Primorskə 8 pay, Qaraçuq, Surxanı zonasına 6 pay, 6 ailəyə, 8 ailəyə, aylə, qalandakı Allahrazza Masazira qədər, Allahrazza Kamsamoskə Masazira qədər də ərzaqlarımız paylanacaq. Allah subhanahu wa ta'ala müsəlmanlardan razı olsun.